Belarus prezidenti Aleksandr Lukashenko deyir ki, artık Rusiyadan taktiki nüvə silahları almağa başlayıblar. Onun sözlərinə görə bu silahlardan bəziləri ABŞ'ın 1945-ci ildə Hiroshima və Nagasaki atdığı atom bombalarından xeyli güclüdür. Celyu мы были всегда нас порвать на куски с 20-го года хотели. Biz həmişə hədəf olmuşuq. 2020-ci ildən bizi parça-parça etmək istəyirlər. Amma hələ ki, heç kim nüvə silahı olan ölkəyə qarşı müharibə aparmayıb. Bizim Rusiyadan aldığımız raketlər və bombalar var və onlar Hiroshima'ya, Nagasaki atılan bombalardan 3 dəfə güclüdür. Həmin vaxt orada bir zərbədən dərhal 80 mindən çox, ümumilikdə isə 250 min adam öldü. Bu isə 3 dəfə daha güclüdür. Bilmirəm, Allah eləməsin, bu silahdan istifadə edilsə, dərhal 1 milyona qədər insan həlak olacaq. Reuters yazır ki, Rusiya keçmiş Sovet İttifaqının süqutundan sonra ilk dəfədir ki, ölkədən kənarda bu cür silahlar yerləşdirilir. Mənbə yazır ki, Moskvanın bu addımı ABŞ və onun müttəfiqləri, habelə dəfələrlə Ukrayna münaqişəsində nüvə silahından istifadəyə qarşı xəbərdarlıq edən Çin tərəfindən diqqətlə izlənir. Rusiya prezidenti Vladimir Putin hələ bu ilin martında ABŞ'ın 10 illiklər ərzində bir çox Avropa ölkələrində bu cür silahlar yerləşdirməsində işarə edərək Belarusda taktiki nüvə silahı yerləşdiriləcəyini bəyan etmişdi. Birləşmiş Ştatlar Putinin bu addımını pisləyib, amma strateji nüvə silahları ilə bağlı öz mövqeyini dəyişmək fikrində olmadığını və Rusiyanın nüvə silahından istifadə etməyə hazırlaşmasına dair heç bir əlamət görmədiyini bildirib. Размещением на вашей территории соответствующих видов оружия. Qeyd edək ki, Belarus Rusiyanın ən yaxın müttəfiqidir. Belarus Ukrayna münaqişəsində birbaşa iştirak eləməsə də öz ərazisindən ona qarşı hərbi məqsədlər üçün istifadə edilməsinə icazə verib. Rusiya 2022-ci il fevralın 24-də Ukraynaya hücum edib. Bu müddət ərzində ölkənin bir sıra şəhər və qəsəbələri dağıdılıb, minlərlə adam həlak olub, milyonlarla insan ölkədən qaçqın düşüb. Hazırda Ukraynanın şərqində ağır döyüşlər gedir.